Salam, uşaqlar. Bu gün də 7-ci sinif rus dilidir. Bizim testlərimiz var, 32. Urok 32. Obshchayushchiy zadaniye, uşaqlar. Yenin başlayaq. Vyberete vernyy variant, düzgün variantı seçək. Deməli, nöqtələrin yerinə etim, etovo, etomu, etotye, obye Cümləmiz, cümləni tamamlamalıyıq, uşaqlar. Человека я ждал на вокзале уже полчаса. Это B variantı. Это человека я ждал на вокзале уже полчаса. Bu adamın mən yarım saat, yəni vağzalda gözləmişəm deyə tərcüməsi var. İkincisi, составьте предложение из данных слов. Deməli, мы мы А со школьными. Мы со школьными. Угу, мы. Yok, шахлар, мы встретились, мы встретились со школьными друзьями около музея. Ага, он да варианты, бра. уйгон, келер, шахлар. İstisnalıqla 2 sıxlayılır sözlər şaxlar. 2 deyəndə 2. Yəni ə, biz də bilirik ki 2 olanda deməli ancaq ə, kişi mürsqoyruq və orta cinsi aid olur. Deməli o sözlərlə bir yerdə gedir bu 2 sözüm. Amma bizdən soruşurlar ki 2 sözü getməyəcək. Yəni burada ə, qadın cinsinin Bağlıq ki, qadın cinsini dve deyilir. Amma muşkov vəsri edni sözdə, sredni rodda olan sözlərin hamısını dva deyə, deyirik. Məsələn, okno orta cinslidir, düzdürmü? Dva okna deyirik, 2 pəncərə deyə. Şkola qadın cinsinə olduğuna görə biz dve shkoly deyirik, 2 məktəb deyiləndə dve, dva shkoly demirik. Dve deyirik, çünki bu qadın cinsinə aidddir. Malik Biz deyə bilərik ki, dva malchika. Ad, məsələn, dva vechera, taxşam. Amma kniga bu da qadın cinsinə aid olduğuna biz dve istədirik. Ona görə şkola və kniganı biz burdan seçirik ki, dva sözünə burada uyğun gəlmir. Deməli, 2 ilə 5 C variantıdır uşaqlar. Выбери неверный перевод. Burda düzgün tərcümə verilmir, yəni tərcümə. Gəlin baha hansı? Закрыть окно, pəncərəni bağlamaq düzdür. Передать другу, dosta çatdırmaq düzdür. Позвать на помощь, köməyə çağırmaq düzdür. Повесить картину, şəkil çəkmək yox, şəkili asmaq deməkdir. Yəni burda bizdə D variantda deməli səhv var. Keçək 5-ci deməli suala. Uşaqlar, выбери верный вариант. Концерт этого известного композитора состоится завтра. Концерт этого ого известного известного телер ого язлар шахвар известного язлар белорусский вот я да охунур ову этого известного композитора ради те варианты бурдан то есть варианты я сечерик. Tülkə və yedinisvənim çisli upotreblayutsə suşçestven anjax e, deməli elə bir sözlükü ancaq tək halda olur cəmi olmur gəni risunuk yox nomər çünki gəni məsələn gəni edir də gəni 1 dahi gəni dahi elə risunuk şəkil risunki şəkillər nomər nömrədən nomeradiya nö cəmdə amma mırmır həmişə или единственное число да color, шахлар. Ставьте нужный предлог. Нам надо готовиться к летним экзаменам шахлар. К. Угу. восьмой Синонимами являются слова. Синоним лары таппалы их без бурда шахлар. Демяли. Сложный. Демяли. Трудный. Яхам Синоним. Грязный. Душный. Угу. тесный высокий бедный сложный трудный демәлі, сzdi 9. выберите правильный вариант я с удовольствием посмотрел этот спектакль во второй раз man demali bu sпеktakl ikkinchi dafar baxtim дия, а вариантыhsechri 10-cu, демәлі, savolimiz Укажите существительность женского рода. Пахах, мораль. Мораль. Моя мораль. А варианты мой олень, мой календарь, мой фестиваль. Тымяля А. Варианты То есть на А это мораль 11 одиннадцать. Дополните пословицы. Дерево дорого плодами, а человек. dilami uşaqlar C variantıdır. Bu datalar da sözüdür. Yəni ağac meyvələri ilə insanda iş şey ilə. Aha. A12. Выберите верный вариант. В книге нет этого параграфа. Deməli 12-də A variantını seçirik. Etovo paraqrafa. Etovo paraqrafa demə yazırıq. 13. Göstərin məsdər cinsi qadın cinsinə aidd. Zvir, onun mə, zvir. Mo, maya pobeda. Bu qadın cinsinə aidd. Maya pobeda, ana maya pobeda. Moyo imya ortadins, moy fonar. Deməli, kişi cinsinə aidd. Maya uchenitsa, deməli qadın cinsinə. Demək, onda 2 və 5 düzgün variant burda D, uşaqlar. Keçə 14. Тендисуала. отец говорит по мобильному телефону. Ты я без предлога курок про по. Отец говорит по мобильному телефону Латан Шардия. Тарчи Он бещ. Выбери верный вариант. Вы получили мою Вы получили мое последнее письмо письмо какое последнее письмо а варіанти burada düzdür 16-cı üçsəlli ilə 1 1 deyəndə uşaqlar bilir ki bu orta cinsə aidd anо мое deməli sredniy rod deməli sredniy roddan gəlirsə deməli əlbəttə ki yanında orta cinsə aidd isim olmalıdır düzdürmü adno məsələn album moy один альбом диари, мой альбом, один синда а, а, один диа, без диарих. один альбом, бирдена альбом, да, словарь, мой словарь, один словарь, богатство, богатство, оно мое, ой на, ей на, на, кто там были реки, урт один са айта, он айгура, мое богатство, одно богатство, одно небо, одно слово, по ищ сюз хамза, один са ушахлар, biz deməli moy neba moyo bogatstvo moyo neba ya moyo slovo. D variantı 3dür, 4, 5 uşaqlar. Oy, yox, yox uşaqlar. Burda sual tam başqa. Istislitno odno ne sochetayetsya. Deməli ortodentsiya deməli odno bu 3 sözə aiddir, amma hansına aidd deyil uşaqlar, üzr istəyirəm. Albom slovar Vaq albom słoval deməli adno sözü ilə getmir. Adno sözü ilə mən dediyim kimi baqaç və neba slova. Amma burda sualda görsəniz ki, nie сочетаются слова, deyir. Yəni adno sözü ilə ə, düz gəlməyən sözlər bu iki sözdür. Albom, çünki adin albom deyirik, adin słoval deyirik, uşaqlar 1, 2 B variantıdır uşaqlar. Mhm. Антонима مين не является слова. Deməli antonim deyillər. Hansı sözlər uşaqlar? Deməli важно, нужно, широкий, узкий, говорить, молчать, находить, терять. шахлар, антоним, дейль, бахпулар, ады, вариант А, вариант Д. 18. Найти ошибку. Бурда да сайфар. А. Две ручки, две знамени, две сестры, две книги. Шахлар. Две знамени демиллер. Шахлар. Два знамени дейлер. Знамя. Мое знамя. Deməli biz də dediyimiz kimi ə, 2 ancaq kişi və orta cinsdən işdədə bilərik znamə 2 qadın cinsinə aiddir. Znamədə bilirik ki biz istisnadır orta cinsə aiddir znamə. 2 znaməni ona görə də b variantı burada seçirik. 19. Выбери выберите верный вариант. Nam nadam zadali. Zadali uşaqlar. Yazırıq эти задания эти задания burada cəmdədir. Tapşır evə bu tapşırıqlar verildi deyə i-yə, deməli c variantını seçirik. Aha. Sonra 20. В каком слове букв больше, чем звуков? Şəhrlər. Burada da sual belədir ki, hansı bir sözdə hərf ə, səsdən çoxdur? Hərfi səsdən çoxdur. Alberteki bilirsiniz ki, mərkiznaq axırda ulanda o sayılmır et. Yəni bu burada onlar deməli yumşaldır, həm də e-yə bilirsiniz ki, onlar iki səs verdiyinə görə ə, səsləri çox alır. Amma c variantında pisatel deyəndə ə, deməli burada mərkiznaq səsdə ə, yoxdur, səsi yoxdur deyə ona görə də azalır. Ona görə də burada hərfi çoxdur, ə, amma səsi azdır uşaqlar. B və C variantıdır. İndi keçək 21-ci suala. Выберите верный вариант. Мы что делаем? Читаем, вы рисуете, они учат deyəm uşaqlar. B variantı 21-dən. B variantı düzgün variantdır. Мы читаем, biz oxuyuruq. Вы рисуете, siz şəkil çəkirsiniz. Они учат, onlar ə, öyrənirlər deyəm. 22 Demə, refraziya logizm sidet slo jaruki. Yəni heç nə eləməmək deməkdir. Nəcisovni delat. B variantı da uşaqlar burda. 22B, aha. Найдите ошибку. Burda da uşaqlar, deməli, səfvar, taq. Doroga, yoldu uşaqlar o yazılır. Doroga, amma doroga deyilir. Balkon Дневник юг д не вник кюндалихте. Бурда а я буду. балкон да тюзду шахлар. Я Укажи переносное значение значение выделенного слова. Бурда да демели замена да олан крепкое сердце. Б варианты да. Двадцать пятое. Выбери верный вариант. К нам в школу пригласили. известных известных писателедия bizim məktəbə deməli məşhur yazıçıları çağırdılar. dəvət etdilər deyim. İxtiya B variantı uşaqlar burada düzgün variant kimi seçirik. Bax belə uşaqlar bu testləri də belə işlədik və yekunlaşdırdıq. Görüşərik. Sağ olun. Siz də nəyibət.